Salam dostlar, mən Şahin Nəcəfli. Bu oktyabrın axırı anidən övladımda vəziyyət çox pis oldu. Ağzından 2-3 saatdan bir qan gəldi. Ağız yaralarında problem yaranmışdı. Övladım, himayəmdə 3 övladım var. İkisi ağır ürək qüsurundan əməliyyat olmuş uşaqlardı və əlillik dərəcəsi olan uşaqlardı. 2005, 2009, 2010, 2018-ci illərdə oğlum Ömər Nəcəfli ağır ürək əməliyyatları keçirdi. Kızım da 2013 ve 2014-cü illərdə ağır ürək əməliyyatları keçirdi. Türkiye'de Acıbadem Xəstəxanasında. İndi hal-hazırda oktyabrın axırı da Ömer balamızın 3 saatten bir ağzından qan geldi. Ağız yaralarında problemler yaranmıştı ürəklə bağlı. Ve biz bunu yardımsever insanların köməyiyle həmin xəstəxanaya göndərdik və 3000 dollar depozit qoyub anjo elədilər və ilkin yardım elədilər. Amma söylədilər ki, 20-30 gün ərzində fantal adlı ürək əməliyyatı olunmalıdır təcili. Və bu əməliyyat həddindən artıq baha olduğundan vəsait lazımdır. Məndə də o vəsait olmadığına görə bir valideyn olaraq çox əzab-əziyyət çəkirəm. Yəni vaxtında evimiz olub bu uşaq üçün sərf eləmişik, satıb əməliyyat üçün sərf eləmişik. Axırıncı əməliyyat da 2018-ci ildə oldu. Zaur Baxşəliyevin Bizim Nəsən proqramında ATV-də o əməliyyatın maddi köməkliyini o kanaldan xalq köməkliyi elədi. Sağ olsunlar. İndi də çox ağır vəziyyətdir, olduqca pisli vəziyyət. Sizdən çox xahiş edirəm. Yəni bu ağır gündə bizlərə yardım edin. Köməyinizi əsirgəməyin. Kim ki kömək eləyə bilmir, paylaşsın. Böyük saytlar var, böyük səhifələr var, xəbər səhifələri var. Ən azından paylaşımlar eləyin. Sizdən çox xahiş edirik. Yəni çox vəziyyət ağırdır. İnanın Allah pisli vəziyyət, çox acınacaqlıdır. Elə bir məbləğ deyiblər 40-45 min dollar. Ümumiyyətlə bu uşaqların 7 dəfə mən əməliyyatlarını eləmişəm Türkiyədə. Hər zaman da 10 mindən 50 min dollara qədər məbləğ olub. Sizdən çox xahiş edirəm. Bizə kömək eləyəcək, əsirgəməyin. Çalışaq bu vəziyyətdən çıxmaq üçün əl ələ verək, köməkliyə eləyək. Minnətdaram sizə, çox sağ olun.